Bugünkü videomuzda biz funksiyalar haqqında danışacağıq. Funksiyalar nə deməkdir? Yəni proqram daxilində hər hansı bir əməliyyatın yerinə yetirilməsi üçün yazılan komandalar ardıcılığına bizdə funksiya deyiləcək. Yəni burada funksiyaya ad veriləcək, ardından komandalar ardıcılığı yazılacaq və proqram işə çağırıldı, daha doğrusu proqram başa çatdıqdan sonra biz funksiyanı çağıracağıq və çağırıldıqda həmin komandalar yerinə yetirilmiş olacaq. Yəni biz bunu proqramın üzərində daha ətraflı izah edəcəyik. Və daha sonra qeyd edə bilərik ki, funksiyanın iki növü var. Parametrli funksiyalar, parametrsiz funksiyalar. Parametr nə deməkdir? İndi onu qeyd edəcəm. Və funksiyanı əvvəlcə deyim ki, yaratmaq üçün def açar sözündən istifadə olunur. Və yazılışı bu şəkildədir. Def funksiyanın adı qeyd olunacaq və mötərizənin içərisində parametrlər qeyd olunacaq. Az öncə qeyd eləmişdim ki, bizim iki funksiyamız mövcud idi, növü mövcud idi, parametrli və parametrsiz. Ola bilər ki, burada parametrlər olsun və yaxud olmasın. Ümumiyyətlə boş olsun. Boş olduğu halda bizdə ümumiyyətlə heç nə yazılmayacaq. Daha sonra operatorlar yerinə yetiriləcək və sonradan return qiymət, yəni qiyməti çağırılacaq, qaytarılacaq. Və yaxud qiyməti qaytarılmayan funksiyalar da ola bilər. Yəni, deməli, bizim funksiyalar parametrli və ya parametrsiz ola bilər və yaxud qiyməti qaytarılan və qiyməti qaytarılmayan funksiyalar ola bilər. Yəni, hər birinə ayrı-ayrıqda bir nümunə göstərə bilərik. Proqramımızı işə salır. Python proqramımızı və yeni bir fayl açaq və burada biz sadə, çox sadə bir funksiya qeyd edək. Tutaq ki, mən deyirəm belə bir def açar sözündən istifadə edirik və funksiyamızın adını sadəcə olaraq f adlandıraq və parametrsiz funksiyadan istifadə edirik, qoşa nöqtəmizi qoyuruq və print edirik, çap edirik, yəni salam ifadəsini. Mötərizəni bağlayırıq və run. Baxırıq və biz proqramı, komandaları yerinə yetirdik, proqramı işə saldıq və deməli biz F funksiyasını çağırmalıyıq. F funksiyasını bu şəkildə çağırıq, enteri kliklədikdə bizdə salam ifadəsi ekrana çıxarılmış oldu. İndi proqramda da fikir versəz, görəcəksiniz ki, F funksiyası verilir və bizdə parametr olaraq və sonda salam qiymətini çap etmək olunur. Daha doğrusu salam ifadəsini bizdə çap etmiş olacaq. İndi isə biz parametrli və qiyməti qaytarılan bir nümunəyə baxaq. Burada ki, belə bir ifadəyə baxırıq. Def, açar sözündən istifadə etdik. F, X, burada görürsünüz, bir parametr var bizdə. İki nöqtəmizi qoyuruq və return, qiyməti qaytarılan funksiyadan danışacaq. Return, biz X-in qiymətini çap etməliyik, daha doğrusu qaytarmalıyıq və proqramımızı işə salırıq. Aha, deməli, biz indi F funksiyasını çağırmalıq və biz nəzərə almalıq ki, biz burada parametrli dövrdə funksiyadan istifadə etmişik və F-in içərisində biz boş saxlamırıq. Yəni, hər hansı bir qiymət çap etmək istəyirik. Tutaq ki, 7 qiymətini çap edəcəksə, enteri klikləyirik. 7 qiymətini sanki qaytardı bizim üçün. Bu şəkildə çox sadə biz funksiyaları nəzərdən keçirmiş olduq. İndi isə bir nümunəyə baxaq. Yəni, hazır bir proqram yazaq özümüzdən. Tutaq ki, deyirik, def açar sözündən istifadə edib. Belə bir funksiya adlandırdım hesab. A, B. Yəni, burada fikir versiniz, görəcəksiniz ki, bizdə iki parametr mövcuddur. Parametrlə funksiya qurmuş olduq, qoşa nöqtəmizi qoyduq. İndi tutaq ki, mən S qiymətini daxil edirəm və S qiymətinə mənim sədirəm A üstə gələk B-ni. Daha sonra belə bir şərt qoyuram. Şərt operatorları bizdə if operatoru idi. Ötən videolarımda bu haqda danışmışdım. If operatorunda biz hər hansı bir şərt qoyacaq. Tutaq ki, mən deyirəm, bir if deyək ki, if A böyük B. Qoşa nöqtəmizi qoyuruq və belə bir qiymət yazırıq, komanda yerinə yetiririk, S bərabər olsun bizdə, S üstə gələk A-ya, daha sonra if-in əksi bizdə olacaq else, else yəni əks halda deməkdir, S bərabər olsun bizdə, S çıxılsın B-ya və sonda
S beraber olsun. S üste gelerek ona. Ve biz de print verirsen. S kıymeti. Nasıl? İndi biz programımızı işe salırıq. Yadda saxlayırıq. Ve biz de baxırıq burada. Hansı funksiyadan istifadə olunub hesab ve iki parametre olmalıdır. Deməli biz iki qiymət qoymalıyıq. Deyək ki, mən deyirəm 3 ve 5 qiymətlərini qoymaq istəyirəm. Buraya funksiyamızı çağırırıq. Hesab not ərzənin içərisində 3,5 yazırıq. Enter'i klikləyirik. Bizim cavabımızı 13 tapmış oldu. Lakin bu 13'ü hardan almış oldu? İndi biz buna baxacaq. Baxırıq. 13 qiyməti əslində necə alınıb? Həll edəcək sadəcə. Deməli, baxırıq. S-imiz A-üçdə gələk B olacaq. Yəni S bərabərdir. A-üçdə gələk B. A-mız məlumdur, B-mız məlumdur. 3 və 5 qiymətlərini qoymuşuq. 3-ün üzərinə 5 gəldi. Və bizim S-imizin qiyməti etdi 8. Daha sonra şərt qoyulur. A bizdə 3-dür, B 5-dir. Qoyuruq yerinə 3 bölü 5. Şərtimiz ödənmədi. Deməli biz bu funksiyaya yox, else-a baxacaq. Yəni if-də əgər mənim videomu izləmisinizsə, şərt operatorları haqqında, əgər şərtimiz ödənirsə, onda birinci əməliyyat yerinə yetiriləcək. Ödənmirsə, yəni əks halda, yəni else-a baxacaq. Yəni bizdə funksiyamız bu yerinə yetiriləcək. Yəni bizim cavabımız edəcək S bərabərdir. S çıxılsın, B bir dəfəlik yerinə qoyaq 8 qiymətini. Və B-mizin qiyməti də 5 idi bizdə. S-dən 5 çıxırıq və bizim cavabımız 3 etdi. Bizim S-imizin sonuncu qiyməti 3 etdi. Yəni biz artıq S-in 8 qiymətinə baxmırıq. Qüvvədən düşmüş oldu. Daha sonra deyir bizdə S bərabərdir. S üstə gələk 10 yerinə yetirilsin. Yəni S bərabərdir. S üstə gələk 10. S-imizin son qiyməti bizdə 3 idi. 3-ün üzərinə biz 10 gəlirik. Bizim cavabımız 13 etdi. Yəni, proqramda da fikir verirsəz, görəcəksiniz ki, bizdə 13 qiyməti ekrana çıxarılmış oldu. Deməli, bizim proqramımız düzgün işləyir. Bu qədər.